Değerli dostlar, bəlli olduğu kimi qəbul imtahanında siz ədəbiyyat fənnindən də mətn tapşırıqları üzərində çalışacaqsınız. Belə ki, sizlərə bir mətn təqdim olunacaq. Həmin mətn əsasında 3 sual veriləcək. Həmin 3 sualdan biri təqdim olunmuş mətn parçası ilə hər hansı bir bədii əsəri forma və məzmun baxımından müqayisə eləmək olacaq. Bəzən təhsilçilər nəyin formaya, nəyin də məzmuna daxil olduğunu səhv salırlar və yaxud da ki, imtahanda elə bir fikir yazırlar ki, o fikir nə formaya daxil olur, nə də məzmuna daxil olur və neytral qiymətləndirilir. Yaxşı, biz necə dəqiqləşdirək ki, imtahanda nəyi yazsaq, bu konkret olaraq forma üçün doğru hesab oluna bilər və ya məzmun üçün doğru hesab oluna bilər. Dostlar, bunun üçün biz Dövlət İmtahan Mərkəzinin bizlərə təqdim elədiyi proqrama nəzər salacağıq. Həmin proqramda ədəbiyyat nəzəriyyəsi başlığı altında bir neçə yarım başlıq verilib ki, onlardan biri də bədii əsərin quruluşudur. Burada qeyd olunub məzmun və forma, nəyin məzmuna, nəyin formaya daxil olduğu isə qarşısında qeyd olunub. Məzmunun qarşısında bədii əsərdə mövzu, ideya, qaldırılan problemlər qeyd olunub. Yəni, əgər sizə bir əsərin məzmununu digər əsərin məzmunu ilə müqayisə eləmək tapşırılsa, bu zaman siz orada qaldırılan problemdən, ideyadan və mövzudan yaza bilərsiniz. Yox, əgər sizə forma baxımından müqayisə tapşırılsa, bu zaman həyatı əks etdirmə üsulları, yəni təsvir, təhkiyə, tərənnüm, hərəkət və əyani göstərmə barədə məlumat yaza bilərsiniz. Yəni, sizə təqdim olunan əsər tərənnümə mi əsaslanır, təsvir və təhkiyə mi əsaslanır və ya göstərməyə mi əsaslanır? Bunu yaza bilərsiniz. Eyni zamanda həmin əsərin hansı ədəbi növə daxil olduğu, yəni epik, lirik, yoxsa dramatik növə daxil olduğu barədə məlumat yaza bilərsiniz. Janrını qeyd edə bilərsiniz. Nəzm və ya nəsrlə yazıldığını qeyd edə bilərsiniz. Sujetini qeyd edə bilərsiniz. Kompozisiyası barədə yaza bilərsiniz. Vəznini əgər şeirdirsə və yaxud da ki, poemadırsa, vəzni qeyd edə bilərsiniz. Şeir vahidlərini qeyd edə bilərsiniz. Şeir şəklini qeyd edə bilərsiniz. Qafiyə, rədif və bölgüsü haqqında da fikrinizi qeyd edə bilərsiniz. Sözsüz ki, əgər yazdıqlarınız doğru olsa, tam balla qiymətləndiriləcək, yanlış olsa bu sizin balınıza təsir eləyəcək. Yox, əgər yazdıqlarınız həmin bu qeyd elədiyim siyahıya daxil deyilsə, o zaman neytral qiymətləndiriləcək. Məsələn, nə yazsanız neytral qiymətləndirilə bilər? Ta ki, sizə dastandan bir parça verilib. Siz orada yazırsınız ki, müəllifi bəlli deyil. Bəzən şagirdlər bunu forma xüsusiyyəti kimi daxil edirlər, ancaq bu forma xüsusiyyəti deyil, dostlar. Biz forma xüsusiyyəti arasında bir əsərin müəllifli və ya müəllifsiz olduğunu gördükmü? Xeyr, görmədik. Ona görə də bu məsələlərdə diqqətli olun, formaya nəyin daxil olduğunu, məzmuna nəyin daxil olduğunu yaxşı yadda saxlayın.